Balakən rayon polis şöbəsinin əməkdaşları koronavirus infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədi ilə rayon ərazisində reyd keçiriblər. Sərt karantin rejiminin tətbiq olunduğu Gəncə şəhərindən icazələri olmadan, qaydaları pozaraq sirayət məqsədi ilə Balakənə gələn 5 nəfər müəyyən olunub. Onlar polis şöbəsinə dəvət ediliblər, profilaktiki söhbətlər aparılıb, karantin rejiminin qayda və tələbləri həmin şəxslərə bir daha izah olunub. Qaydaları pozduqları üçün barələrinin İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib edilərək cərimə yazılıb.